Nasıl olmasa? Yaxşı keçir, biz azı verir. Ramiz bəy, dövlət təhlükəsizliyi şurasında üzvlüyünüz qalacaq, yoxsa oradan da çıxacaqsınız? Ramiz bəy, qurtardıq. Bundan sonraki fəaliyyətiniz? Ramiz bəy, dövlət təhlükəsizliyi şurasında da üzvlüyünüz qalacaq mı? Siz oradan da istifa verirsiniz. Verildi mi istifa? Məlumatı veribdir. Ondan artıq məlumat mən verməyə ehtiyac görürəm. Sağ olun. Sağ olun.